Canlı efir vasıtasıyla biz onları səsləndirək. Davam edək və bugün olan sonuncu iştirakçı artıq ifasını təqdim etməyə hazırdır Məhəbbət Səfərov. Bir daha xoş gördük. Hoş gördük. Axşamınız xeyir olsun. Mən də bütün tamaşaçılarımızı salamlayıram və dəyərli müsiflər heyətini salamlayıram. Oxuyacağım muğamsa Cahargah muğam olacaq. Buyurun səhnə, sizə uğurlar. Səni səhraya dəxi məcnun təyək Deyiləm razı yadan Bir kəsi fərhad eləsin ayarı
layık da değil bir daha zulm eylemeyin. Bence layık da değil bir daha zulm eylemeyin. O gerek aşık ne indi bir imdad elesin. Geleceği nesle gerek. Nesle gerek eşkimiz olsun ibret. Ta ki koş sözle bizi halk dönüp yad eylesin. Beni bir yad eki yarım lan edip barzum odur. Beni bir yad eki yarım lan edip barzum odur. Koy onu uyup baktı beni tek beleme. Her kəsim mailə gələr. Her kəsim mailə gələr. Evdə gözəl dilbəri yox. O evi dövrü fələk. O gözü bərbad eləsin. Ay aman, ay aman, ay aman. Thank you.
mənə versündürümü Sonsuz ama bu labinden bana ver sündürülüm Koya da hızlı kimi Koya da hızlı kimi Dehrde bir ad elesin Domuz ülfünden Neçə müddətdir onun Ya mənim canım alsın Ya mənim canım alsın Ya azad eyləsin Abalam, abalam, abalam Sevim sevilmek, hebe
nefesi var gülüşündə Yazın baharın nefesi var gülüşündə Sevib sevilmək həvəsi var gülüşündə Eşqimi nəzəlsən Qəlbimin gözəlsən Eşqimi nəzəlsən Doymaram sözlərindən Hər sözüm əzəlsən Nəfəsi var gülüşündə Sevib sevilmək həvəsi var gülüşündə Yazın baharın nəfəsi var gülüşündə Sevib sevilmək həvəsi var gülüşündə Baxışın canlar alır, canlar alır ya Aşiqin dərdə salır, dərdə salır ya
Teşekkür ederiz. Sizin şerefinize. Təşəkkür edirik. Biz Məhəbbət Səfərovu uğurlu çıxışına görə təbrik edirik. 80 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq.